Azərbaycan hökuməti Türkiyənin Kahramanmaraş vilayətinin bərpası üçün 100 milyon manat vəsait ayıracaq. Bu barədə qanun layihəsi Milli Məclisin bugün keçirilən iclasında müzakirəyə çıxarılıb, qeyd olunub ki, layihə Azərbaycanla Türkiyə arasında qardaşlıq prinsiplərinə əsaslanır. Burada həm də müxtəlif binaların, ibtidai məktəblərin, uşaq bağçaları, mədəniyyət mərkəzlərinin tikilməsi, eyni zamanda orada zəruri olan digər infrastruktur problemlərinin həllinə yönələn vəsaitdən həm də söhbət gedir. Bu saziş bizim birinci növbədə Türkiyə ilə münasibətlərimizin ən ciddi mərhələsini ifadə edir. Ona görə də hesab edirəm ki, bu bizim qarşılıqsız bir-birimizə kömək etmə, qardaşlıq borcumuzu yerinə yetirmə sənədi kimi qiymətləndirilməlidir. Kahramanmaraş vilayətinin bərpası ilə bağlı qanun layihəsi 2 illik müddətinə nəzərdə tutulub, ehtiyac yarandığı təqdirdə əlavə 1 ildə uzadıla bilər. Bu sadəcə kömək, yardım və Azərbaycan-Türkiyə arasında ən yüksək səviyyədə əlaqələrinin göstəricisinlə yanaşı, sənəd səviyyəsində hüquqi müstəbidə bir ölkənin o birisi ölkəyə, qardaş ölkəyə yardım göstərilməsidir. Ona görə ki, burada böyük bir məntiq var. Bu yardım, bu sənədsiz də göstərilə bilərdi. Ancaq bu sənəd bugün bütün dünyaya nümayiş etdirilir ki, Azərbaycan-Türkiyə münasibətləri hansı səviyyədədir? Türk dünyası hansı səviyyədədir? Ona görə bunun, bu yardımla yanaşı Türk dünyasına böyük bir təsiri var. Qanun layihəsini müzakirə edən millət vəkili Musa Qasımlı ölkəmizin maliyyə dəstəyi hesabına Türkiyənin Kahramanmaraş vilayətində yenidən tikiləcək şəhərə Azərbaycanla bağlı adım verilməsini təklif edib. Azərbaycan özü öz işlərini tək başına, torpaqlarını dirçəldərək, tikərək, eyni zamanda qardaş ölkəyə təbii fəlakətdən zərər çəkmiş qardaşlarımıza, bacılarımıza şəhər tikir. Bu tarixi əhəmiyyətli bir işdir. Və nəhayət təbiidir ki, o şəhərin adının qoyulması qardaş ölkənin daxili işidir. Amma hesab eləyirəm ki, yeni tikilən şəhərin Azərbaycanla bağlı hər hansı bir formada adının olması gələcək nəsillər üçün də çox böyük tarixi əhəmiyyət daşıyar. Bu sənədi Azərbaycan Prezidenti Milli Məclisə göndərməklə Türkiyə-Azərbaycan münasibətlərinin bundan sonraki yüzilliklərdə olan əlaqələrinə də yatırım investisiya qoyması sənədidir. Bu, hazırda Azərbaycan Prezidentinin siyasi memarlığıyla qurulan Türk Dövlətləri Təşkilatının gələcəyi baxımdan aktualdır. Bugün Özbəkistan Azərbaycanda məktəb tikir, qardaş Qazaxıstan Azərbaycanda mədəniyyət mərkəzi tikir, Azərbaycan Türkiyədə şəhər tikir. Yəni bu, İllər boyu əcdadlarımızın arzuladığı, görmək istədikləri gələcəkdir ki, biz bunu yaşayırıq, nəyi yaşadığımızın fərqində olmalıyıq. Türkiyənin Kahramanmaraş vilayətində yaşayış binaları, ibtidai məktəb, uşaq bağçası və mədəniyyət mərkəzinin tikilməsi haqqında əməkdaşlıq sazişinin təsdiq edilməsi barədə qanun layihəsi birinci oxunuşda qəbul edilib. Çox sağ olun, qəbul edildi.